dəqiqə dayan. Bakıda qadınlar arasındakı davanın görüntüləri sosial şəbəkələrdə yayımlanıb. Unikal xəbər verir ki, sözügedən görüntülərdə evli qadın ərinin sevgilisi olduğunu iddia etdiyi digər qadının evinə hücum edib. O, ərinin evə gəlmədiyini, bu qadının yanında gecələdiyini iddia edib. Digər qadın isə hadisəni lentə alıb. Görüntülər qısa zamanda müzakirələrə səbəb olub. Ne baş verdiğin biləcəksən. Akşam benim valideynlerimle gelip tanışıyorlar. Kameranı da yapıştırabilirsin. Gel bu valideynlerimle. Gel bu valideynlerimle. Zeyn vur oğlum da. Akşına zeyn vur. Gelsin. Vur iPhone'a. Biz bilək ki odur. Bir dakika dayan. Zeyt kasır. Kapasit ne yapıyor? Bir dakika. Şey ne var sana? Bakın.